Vətən müharibəsinin 14-cü günündə Qarabağa dair son 20 ilin ən uzun müddətli danışıqları keçirilir. Rusiyanın paytaxtı Moskvada Azərbaycan, Rusiya və Ermənistan xarici işlər nazirlərinin 10 saatdan çox davam edən üç tərəfli görüşündən sonra humanitar atəşkəs elan olunur. Buna baxmayaraq, Ermənistan tərəfi atəşkəs rejimini pozmaqda davam edir. Gecə saatlarından başlayaraq, Ermənistan silahlı qüvvələri Goranboy, Tərtər, Ağdam, Ağcabədi və Füzuli rayonlarındakı yaşayış məntəqələrimizi hədəf alır. Əks hücum əməliyyatlarını davam etdirən Azərbaycan ordusu düşməni döyüş meydanında cəzalandırır. Cəbhənin müxtəlif istiqamətlərində qüvvə və vasitələrini cəmləşdirərək hücum eləməyə cəhd göstərən düşmən sarsıdıcı zərbələrlə darmadağın edilir. Azğınlaşan erməni silahlı qüvvələri Xocalı istiqamətindən Hadrutu yayılım atəşli reaktiv sistemlərdən intensiv atəşə tutur. Daha sonra Tux kəndi istiqamətindən Hadrut istiqamətində, Aragül və Banazur istiqamətlərindən isə Cəbrail istiqamətində hücuma keçir. Bölmələrimizin həyata keçirdiyi xüsusi əməliyyatlar nəticəsində xeyli canlı qüvvə və döyüş texnikasını itirən düşmən geri çəkilməyə məcbur edilir. Düşmənin çox sayda canlı qüvvəsi, 13 ədəd tankı, 4 ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistemi, 6 ədəd D-20 və D-30 topu, 3 ədəd 2S-3 Akasiya özü yeriyən artilleriya qurğusu, 2 ədəd M-55 Zastava Zenit qurğusu, 2 radio lokasiya stansiyası və radio elektron mübarizə vasitələri dəqiq atəşlə məhv edilir. Atəşkəs rejimini pozmaq məqsədi ilə düşmənin atəş nöqtələrinə çıxarılan ağır artilleriyası dəqiq zərbələrlə partladılır. Qoşunlarımız bütün cəhbə boyu əməliyyat üstünlüyünə sahib olur. Prezident İlham Əliyev Rusiyanın RBK televiziya kanalına müsahibəsində erməni qüvvələri bir neçə istiqamətdə geniş miqyaslı əks hücum cəhdləri göstərir. Bizim imzamız da sözümüz kimi əhəmiyyətlidir. Lakin atəşkəs bir tərəfli proses deyil və biz baxarıq görək erməni tərəfi özünü necə aparır. Əminəm ki, bundan sonra Paşinyandan Qarabağ Ermənistandır sözlərini bir daha eşitməyəcək deyir. Переговоры велись, ведутся и будут вести только между Азербайджаном и Арменией. Все попытки армянского руководства переложить эту ответственность на марионеточный режим, который существует в Нагорном Карабахе, провалились. Таким образом, после этого я уверен, что от Пашиняна мы больше не услышим «Карабах – это Армения». 14 gündür ki, Azərbaycan ordusu dünyaya qəhrəmanlıq nümayiş etdirir. Düşməni döyüş meydanında məhv eləyərək zəfər yolunda addım-addım irəliləyir.